Bəli, istirahət hər kəsin haqqıdır. Xüsusən yay aylarında istirahət etmək istəyənlərin sayı artır. Bu aylarda yerli turistlər əsasən rayonlara üz tuturlar. Amma ölkəmizdə elə məkanlar var ki, ora il boyu həm yerli, həm də xarici turistlər gəlir. Bu yer dünyada sağlamlıq turizm məkanı sayılan Naftalandı. Bəs müalicəvi nefti ilə məşhur olan Naftalanda yeni turizm mövsümünə necə hazırlıq görülür? Hansı yeniliklər olacaq? Bu barədə əməkdaşımız Xaliq Qurbanlı danışacaq. Amerika Birleşmiş Ştatları olsun, Kanada olsun, Avropa ülkelerinden bize qonaqlar gelir ve onlar Naftalan neftinin effektini real olarak görürler. Buna da ispat kimi onların neçə illerde devamlı gelmesidir. Müalicəvi neftin sorağı ilə Naftalana gələnləri bura çəkən həm də sağlamlıq mərkəzlərində yaradılan şəraitdir. Hər il burada yeni sağlamlıq mərkəzləri yaradılır. Eyni zamanda mövcud olanlar müasir tələblərə uyğun qurulur. Elə yeni mövsüm ərəfəsində də buradakı şərait daha da yaxşılaşdırılır. Hazırda müxtəlif kateqoriyaya aid olan 16 sağlamlıq mərkəzləri var ki, onlar da gün ərzində yerli ve xarici turistler olmakla 4000 nöfere yakın insana ev sahipliği etmektedir. Artık yeni mövsüme start vermişik. Baxmayaraq ki, dövlət sərhədlərimiz, quru sərhədləri bağlıdır. Ama xarici qonaqların sayı, yerli qonaqların sayından daha artıqdır. Bu sevindirici bir haldır. Kurort şəhərinə ilin əvvəlindən indiyə kimi 8000-dən çox turist gəlib. Onların 2500-dən çoxu əcnəbi turistlərdir. Diqqət çəkən həm də odur ki, burada dünyanın dörd bir tərəfindən olan turistlərə rast gəlmək mümkündür. Ötən ildə də mən Naftalana gəlmişdim və prosedurlardan sonra özümü çox yaxşı hiss edirdim. Bu dəfə də müalicə kursu keçirəm. Mən bir neçə dəfə öz ölkəmizdəki sağlamlıq mərkəzlərində də olmuşam. Buranın sağlamlıq imkanları ordakından da yaxşıdır. Naftalanın turizm infrastrukturu Avropa sayağı qurulub. Bunun üçün çox sağ olun. Bu fikir məndə Azərbaycana ilk gəldiyim gündən formalaşıb. Xarici gedəncə, hazır elə bizim öz Azərbaycanı qoyub, necə gözəl cürşələri var, şəlaləri, gölləri, necə bunun o tibbi müalicə ocaqları var. Elə gəlib elə hazır, mən inanıram ki, bir dəfə gələn həmişə gələcək. Hazırda ölkəmizdə yaradılan 6 turizm informasiya mərkəzlərindən də biri məhz ötən il Naftalan şəhərində istifadəyə verildi. Məhz bu mərkəzdə Naftalanın tarixi, coğrafiyası, eləcə də dünya şöhrətli nefti haqqında həm yerli, həm də xarici turistlərə müxtəlif dillərdə məlumat verilməkdədir. İlk dəfədir ki, Naftalanı gəzməyə çıxıram və xarici turist üçün ən önəmli şəhər üçün informasiya mərkəzinin olmasıdır. Görürəm, Naftalanda da bu mərkəz turizm layihələri üzərində ilk yerdə dayanır. Bizim bura gəlişimiz sağlamlığımızı bərpa etməklə yanaşı, həm də bölgənin mədəniyyəti, gəzməli və görməli yerləri haqqında məlumat əldə etməkdir. Qeyd edək ki, ötən il Naftalana 38 minə yaxın turist səfər edib. Onların da 8 minə yaxını dünyanın 42 ölkəsindən gələn əcnəbi qonaqlardır. Bu ilin hədəfi isə ən azı 40 min turist qəbul etməkdir. Bunun üçün otel və sağlamlıq mərkəzlərində bütün lazım şərait yaradılıb. Xaliq Qurbanlı, Fuad Quliyev, Rauf Məmmədov, ASTV Xəbər.